Yer üzündə kosmik aləm qədər müəmmalı, sirli və möcüzəli yerlər çoxdur. Elm inkişaf etsə də, bugünə kimi dünyada səbəbi izah olunmayan bir çox hadisələr baş verib. Elm adamları və mütəxəssislər bu kimi hadisələrdən söz düşəndə, təbiətin möcüzəsi deyərək susurlar. Bugünkü videomuzda dünyada tayı bərabəri olmayan, bugünə qədər elmin izah edə bilmədiyi bəzi yerlər haqqında olacaq. Minnesota ştatındakı Börle çayında baş verən qəribə hadisənin səbəbi alimlər tərəfindən aparılan araşdırılmalara baxmayaraq heç bir nəticə əldə edilməyib. Belə ki, Börle çayını ikiyə ayıran bir hissə var. Bu hissədə şəlalə şəklində axan su çaya qarışır. Ancaq sağ tərəfdəki şəlalədən axan suyun hara getdiyi bilinmir. İlk öncə alimlər elə düşünürdülər ki, həmin su yerin altından çayın suyuna qarışır. Bunu sübut etmək üçün də suya boya qatırlar. Ancaq boyalı su yoxa çıxır. Alimlər yenə də düşünürdülər ki, boya suda həll olub, buna görə çayda görülməyib. Yenə də bir təcrübə apararaq suya yüzlərlə tenis topu buraxırlar. Ancaq bu tenis topları da yoxa çıxır və günlərcə axtarışlar aparılmasına baxmayaraq, tenis toplardan heç biri çayda tapılmır. Bundan sonra alimlər ağ bayraq qaldıraraq, bunun necə baş verdiyini anlamadıklarını və buranın şeytanın çayı olduğunu bildirdilər. Tut ağacında yetişən albalı ağacı İtaliyada, Grana və Casorla şəhərləri arasında Piemont qəsəbəsində yerləşir. İki qat ağac kimi də tanınan Bilaberto di Casorzo ölçüsünə görə digər ağaclardan fərqlənmir. Tut ağacının üzərindəki albalı ağacı həyat üçün vacib olan bütün elementləri tut ağacından alır. Fərziyələrə görə hər kəsin diqqətini özünə cəlb edən bu qeyri-adi ağac bir quşun albalı ağacının toxumunu tut ağacına atması nəticəsində yaranıb. Nadir rast gəlinsə də, Casorzonun iki qat ağacı bu formadakı üçüncü ağacdır. Ancaq Casorzonun iki qat ağacını digər iki ağacdan fərqləndirən əsas xüsusiyyəti ölçüsünün böyüklüyüdür. Bu möhtəşəm mənzərəli ağacın budaqları 5 metr ətrafa yayılıb. ABŞ-ın New Mexico əyalətində yerləşən kiçik Taos şəhərini ziyarət edən bəzi turistlər və vətəndaşlar illərdir çöl sahələrdə sehirli, gücsüz, sakit bir səsə sahib olan bir uğultu və titrəşim eşitdiklərini deyirlər. Bu sözləri Taosda yaşayan insanların əksəriyyəti deyir. Bəziləri isə bu səsin çöldə havanın yaradacağı bir səs, bəziləri isə bunun sirli bir səs olduğuna inanırlar. Bu yer haqqında dəqiq olan bir gerçək var, o da indiyə kimi heç kimin bu səsin haradan eşidildiyini bilməməsidir. Namibiya səhrasında səbəbi alimlərə məlum olmayan bir sir var. Belə ki, bu səhrada dairəli ot sahələri var. Bir-birinə yaxın yerləşən bu dairələr özlərində böyük bir sir saxlayırlar. Aparılan çox saylı araşdırılmalara baxmayaraq bunların necə meydana gəldiyi elmə məlum deyil. 2015-ci ildə Avstraliyalı alim Norbert Yergenes bu səhrada baş verən sirri tapdığını və bu dairələrin meydana gəlməsinə termitlərin səbəb olduğunu bildirmişdir. Ancaq aparılan araşdırmalar bunu sübut etmədi. Çünki dairələrin meydana gəlməsinə termitlər səbəb olsaydı, səhradakı dairələrin hamısı eyni şəkildə yox, fərqli şəkildə olardı. Qazaxıstanın Kalaçi kəndində artıq 2 ildir sirli yuxu xəstəliyi tüğyan edir. Qazaxıstan Səhiyyə və Sosial İnkişaf Nazirliyindən bildirilib ki, qəribə xəstəliyi araşdıran işçi qrupu bu xəstəliyə virus və ya bakteriyaların səbəb olduğunu iddia edirlər. İlk dəfə 2013-cü ildə qeydə alınan xəstəliyə yoluxan insanlar iş yerlərində məktəb partası arxasında yuxuya gedirlər və onları bir neçə sutka ərzində oyatmaq olmur. İndiyədək təqribən 60 nəfərdə bu xəstəlik qeydə alınıb. Bəzi versiyalara görə xəstəliyə səbəb uran zəhərlənməsi və radiasiya təsiridir. Belə ki, Kalaçi kəndi SSR dövründə uran filizinin çıxarıldığı Krasnoyarsk qəsəbəsinin yaxınlığında yerləşir. Lakin həmin mədən 1990-cı illərin əvvəllərində bağlanıb. Qazaxıstan və Rusiya alimləri fəal iş aparsalar da, xəstəliyin səbəbini hələ də müəyyən etmək mümkün olmayıb. Bununla belə,
Tibbi tədqiqatlar həmin insanların sağlam olduğunu göstərir. Lakin radiasiya sahəsində çalışan insanlar iddia edirlər ki, radiasiya yuxu effekti vermir. Digər versiyalar arasında zəhərlənmə, həşərat sancması, hətta yad planetlilərin təsiri var. Peruda açıq havada axmasına baxmayaraq ot kimi qaynar olan çay görənləri dəhşətə gətirir. İndiyədək barəsində əfsanələr gəzən çayı ilk dəfə 2011-ci ildə geofizik Andres Ruzo kəşf edib. Amazon cəngəllikləri seismik zona sayılmadığından, burada bu cür termal bulaqların tapılması belə nadir hadisə kimi qəbul edilir. Bu çaya təsadüf nəticəsində düşən canlı sümüyünə kimi əriyərək yox olur. Çayın suyun üzərindəki temperatur 90 dərəcə, dibindəki temperaturu isə 190 dərəcə olur. Çayın suyunun bu dərəcədə qaynar olmasının səbəbi izah oluna bilmir. Bəzi araşdırmacılar buna vulkanın lavasının səbəb olduğunu desələr də, qaynar çaya ən yaxın vulkan 700 km məsafədə yerləşir. Buna görə də bu açıqlama o qədər də məntiqli deyil. Sovet İttifaqı bir çox nüvə fabrikinə sahib idi. Ancaq Rusiyada bu fabriklərdən ən çox radioaktiv maddə olan bir göl var. Bu, Qaraçay gölüdür. Qaraçay dünyanın ən çirkli gölü sayılır. Göl nüvə tullantılarının atıldığı zibillikdir. Göl ətrafında qısa müddətdə qalmaq ölümcül səviyyədə radioaktiv zəhərlənmə üçün kifayət edir. Burada radioaktiv o qədər çoxdur ki, Çernobil ilə müqayisədə Qaraçay gölündə 3 qat artıq radiasiyanın olduğu deyilir. Buradakı radiasiyanın ətrafa yayılmasının qarşısını almaq üçün gölün əsas hissələri betonla örtülmüşdür. Ancaq buna baxmayaraq gölün sahilində bir saat belə qalmaq insanın ölümünə səbəb olur. Norveçin Estalin vadisinin sakinləri tez-tez səmada qəribə işıqlara şahid olurlar. Bu hadisə ilk dəfə 1940-cı ildə müşahidə olunmuşdur. Amma 1981-1984-cü illərdə onun görünməsi bir qədər çoxalmışdır. Yəni həftədə 20 dəfədən bir qədər çox. Hal-hazırda zaman-zaman izlənilən bilən bu hadisə Estalin işıqları adlanır. Ancaq bu hadisənin nədən ibarət olduğu və nə üçün Norveçdə və nə üçün yalnız bir bölgə olduğunun səbəbi məlum deyil. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.